ехать на Москву, блядь, своим ходом. Ukraynanın Sum vilayətinin Pidlipne kəndində rus hərbiçiləri texnikalarını ataraq Rusiya istiqamətində piyada yola düşüblər. Bu barədə kənd sakinlərinin çəkdiyi görüntülərdə məlumat öz əksini tapıb. İdut na Moskvu, bləd, svoyim pxodom. Хорошо, слава Україні! Ви там усе своє забрали? Хорошо. Ви мінірували хоч, мужики? Ви мінірували? Мужики, розтягнуть. Дітвора сама, дітвора йде, тільки розтягнуть. Все, давай, давай. Слава Україні! Мужики, живими домой верніть! Давай, мужики!